Səlamu aleykum və rəhmətullahi təala və bərəkatuhu. Elhamdülillahi rabbil aləmin və ləqibətü lilmuttəqin və səlatu və səlamu alə seyyidina Muhammed xeyri xəlqi rabbil aləmin və alə alihi və əshabihi qurrul məyamin əl-muhəccəlin və mən təbiəhum bi ihsanin ilə yevmiddin. Allahumma əxricna min zulümətil vəhəm və əkrimna bi nuril fəhəm və aftəh aleynə bi mə'arifətil ilmi və səhil əxlaqına bil hilm. وجعلنا ممن يستمعون القول فيتبعون أحسنه اللهم لا سهل إلا ما جعلته سهلا وإن شئت جعلت حزنا سهلا بقدرتك يا أرحم الراحمين اللهم أرنا الحق حقا وارزقنا اتباعه وأرنا الباطل باطلا وارزقنا اجتنابه اللهم ربي اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي أما بعد أزدر keçən dərsimizdə gəldik, çatdıq qəbir haqqındakı etiqad məsələlərinə və İmam Rəhməhullah buyurur. Və sualil münkəri və nəkiri fil qəbri və iadəti ruhi iləl cəsədi fi qəbrihi haqqun. Qəbirdə münkər və nəkir mələklərinin sualı və qəbirdə dəfn olunmuş insana ruhunun geri qaytarılması haqdır. Bəli, etiqadımız da budur. Bir insan ölərsə, insan öldükdən sonra onun dəfnindən sonra, dəfn olunandan sonra, hamısı təbii etiqadımızdır, dəfn olunandan sonra insanın ruhu insana geri verilir. Yəni, insan dirilir. Amma bu dirilmə tam dünyadakı dirilmə kimi olmur. İnsan qəbrə qoyulandan sonra elə ki, üstü torpaqlanır, qəbir örtülür. Ondan sonra Allah Subhanahu və Taalanın əmri ilə ruh insanın cəsədinə geri qayıdır və sinə səviyyəsinə qədər ruh daxil olur. Oradan aşağıya icazə yoxdur. Ruh sinə səviyyəsinə qədər daxil olur və insan nə diri kimi diri, nə ölü kimi ölü, nə yuxulu kimi yuxulu, nə oyaq kimi oyaq. Üləmamızın təsbitinə görə belə bir hala gəlir. Səsləri eşidir, soruşulanı bilir və bunun da dəlilləri çoxdur. Sadəcə qısa olaraq biz xatırladırıq və bu zaman ruh cəsədə geri qaytarılandan sonra qəbirdə sorğu sual üçün heç şübhəsiz. Allah Azimuşşan iki mələk göndərir. Mələyin adı birinin adı Münkər, digərinin adı Nəkirdir. Münkər və Nəkir mələkləri gəlir insandan bu dünyada olduğu məsələlərin mücməli, qısası haqqında sorğu sual edir. Və o sorğu sualı, o hədisləri, yəni Münkər və Nəkir mələklərinin gəlib etdiyi sorğu suala diqqətlə baxanda qarşımıza bir maraqlı mənzərə çıxır əzizlər. O maraqlı mənzərə ki, İmam Rəhməhullahın birinci dərsdən dedim ki, bunu yazarsınız, əqidənin əsasları olaraq təsbit elədiyi mövzuları soruşur. Mələklər insandan əqidənin əsası olaraq təsbit elinən olunmuş məsələləri soruşur. Nədir bu? Soruşur, Rəbbin kimdir? Ondan sonra soruşur, Peyğəmbərin kimdir? Ondan sonra soruşur, qiblən haradır? Ondan sonra soruşur, imamın nədir? Quran haqqında soruşur. Ondan sonra bu kimi sualları verir və insan ona cavab verir. Bu mələklərin vəsfi, bunların qorxunç olması, iman əhlinə gözəl bir sifətdə gəlməsi, qəbir əzabını, küfür əhlinə başqa bir sifətdə gəlməsi və münafiqlərin bu cavab verə bilməməsi və bu kimi hallar hədislərdə geniş-geniş nədir? Danışılıb, bildirilib, xəbərlər var və biz əhl-i sünnə olaraq bunu etiqad kimi qəbul eləyirik. Və təbii, burada dəlilləri saymaqla məşğul olmadığımıza görə, sadəcə qısaca olaraq oxumadan keçmə, oxuyaraq keçdiyimizə görə, işimiz oxumaqdan ibarət olduğuna görə bunu sadəcə demək lazımdır ki, İmam Rəhməhullah o dövrdə qəbir, nünkər, nəkir məsələlərini
yan məsələ olaraq, ahirətin halları olaraq, yəni bizim ahirətə imamımız nədir? Əsas əqidədir. Yəni, ahirətdə insanlar ahirətə köçüblər, ahirət həyatı vardır, ondan sonra qiyamət qopacaq, diriləcəyik, bu kimi şeylər əqidəmizin əsaslarıdır. Və bu əsasın, yəni 6-cı əsasın daha doğru desək, və yaxud 5-ci də deyərik buna, qədəri 6-cı saysaq, bu əsasın tərkibində qəbir sualı, münkər, nəkir və qəbirdə ruhun geri verilməsi məsələsi etiqad olaraq məxsusi bir yeri var. Və imamın buna toxunması bəzi qədəriyyəçilərin qəbir əzabını inkar etməsinə görədir. Niyə? Dəlilləri də budur. Quranda qəbir əzabı haqqında bir şey yoxdur. Quranda açıq-aşkar insana qəbirdə soru-sual olunacaq, insana qəbirdə münkər və nəkir mələk gələcək deyə bir şey yoxdur, bu əqidədə, etiqatda yoxdur deyə inkar eləyirdilər. Və İmam Rəhməhullah və digər əhl-i sünnət alimləri bunu əsaslandıraraq bunun gerçək olduğunu, haqq olduğunu, həqiqət olduğunu sübut elədilər və risaləsində də qısa bir şəkildə yazır ki, və sual münkəri və nəkiri, münkər və nəkirin sualı və iadətü ruh ilə cəsəd və ruhun geri cəsədə qaytarılması fi qəbrihi, yəni ölmüş adamın, dəfn olunmuş adamın qəbrində haqqun, haqqdır, həqiqətdir. Sonra buyurur. Və dağtətul qəbri haqqun və əzəbuhu haqqun. Qəbrin sıxması və qəbir əzabı haqqdır. Buna da inanırıq. Bu da ahirət həyatının hallarındadır ki, səhih hədislərdə gəlir və biri də budur ki, Rəsulullah Aleyhisselam deyir ki, hər halda bilirsiniz bunu, qəbir cənnət baxçalarından bir baxça ya da cəhənnəm çuxurlarından bir çuxurdur. Və bu kimi çox hədislər var ki, və onların əzab yəni xəbərini verən hədislərdə bildirilir ki, qəbir insanı elə sıxacaq ki, onun qabırğaları bir-birinə keçəcək. Buna görə dəzilər, bu da bizim etiqadımızdır ki, qəbir insanı sıxacaq. Və əzəbuhu və qəbirdə insana əzab veriləcək. Haqdır bunlar. Kəin lil kəfiri. Kəin lil kəfiri. Əv lil kuffəri kulluhum. Bu qəbir əzabı kafirlərin hamısına istisnasız olaraq nədir? Sadir olacaq. Bütün kafirlərə qəbir əzabı veriləcək. Və li bə'd əl-mü'minin buyurur İmam Rəhməhullah. Və li bə'dül mü'minin, yəni müminlərin də bəzilərinə qəbir əzabı veriləcək. Bu da haqdır, həqiqətdir, buna da inanırıq. Təbii, son dövr bəzi alimlər də meydana çıxıb var və yeni söz, o köhnədə deyilmiş sözləri yenidən təkrar edirlər. Qəbir əzabını, qəbirdəki həyatı və s. bunları etiraz edirlər, bunları qəbul eləmirlər. Əhli sünnət olaraq etiqadımız budur. Qəbir əzabı haqdır, həqiqətdir və kafirlərin hamısına, müsəlman möminlərin də bəzisinə. Çünki bu da artıq hədislərdə gəlir ki, Rəsulullah Aleyhisselam bir qəbrin yanına keçəndə dedi ki, qəbirdə bunlara əzab verilir və bu qəbir əzabı da nəmimə, söz daşımaq, bir də bövüldən, sidikdən, üst başının təmizliyini qorumamaq, ona diqqət verməmək səbəbinin olduğunu hədisin birinə deyil. Qəbir əzabı mövzusundakı hədislər səhih və mövcud hədislərdir. Və kullu mə zəkərəhul uləmə, bax, indi burada yeni bir baba açıq keçdik. Bu mövzuyu bitirdik. Qəbir əzabı haqdır. Müminlərin bəzilərinə, kafirlərin hamısına veriləcək və əlhamdülillah geri qayıtmaqda da bir faydamız oldu, yadıma düşdü. Bugün belə bir sual olunur. Məsəl üçün, bu Hindistandakı Brahman dininə inananlar, atəşpərəstlər, bunlar ölən insanı yandırır. Elə deyilə deyir. Ölən insanı yandırır və qəbrə qoymurlar. Biz də deyirik ki, qəbir əzabı kafirlərin hamısına var. Sualdır. Və bunlar qəbir görmədilər. Bir. İkincisi, bir insan, bir kafir
Öldü, ondan sonra çürüdü, getdi. Nətər oldu qəbir əzabı, bunun haqqında necədir? Və yaxud sualdır, qəbir əzabı ruha və cəsədədirmi, yoxsa sadəcə cəsədədirmi? Təbii, bu barədə ülamaların görüşləri var. Hər alim öz görüşünü təsbit eləməyə çalışır, əhl-i sünnətin görüşü. Hər necə olursa olsun, qəbir əzabı haqdır. Necə? Bugün bəziləri Hindistanda var, bəzi çox uzaq Avropada var, ölüyü dəfn eləməzlər, yandırarlar buna. Krematografiya deyirlər. Ölü yandırır. Və bu da işin nə dərəcədə gerçəkliyi göstərəcədir. Bax, cəsəd çürüyür. Ülamamız deyir, qəbir əzabı cəsədə cəsəd çürüyənə qədərdir. Cəsəd çürüyürsə, qəbir əzabı cəsəd üçün bitdi. Amma ruh çəkir. Ha, bəs qəbir görməyən üçün ya yandırmaqdan böyük əzab varmı? Bərbaşda ilə bu dünyada yandırdı, ha? Qəbir əzabı ilə bu dünyada çəkdi cəsəd. Və bu şəkildə. Yəni, bu kimi dolaşdırıcı suallar əslində nədir? Yerində də cavabını tapır. Qəbir əzabı kafirə qəbirdən qaçmaq istəsə belə bu dünyada verilir müəyyən bir hissəsi. Bəs ruhun əzab çəkməsi necə? Ruhun əzab çəkməsəzdər, baxın, Rəsullar bəyək da zikir elədiyi hədisi. Qəbir əzabı, qəbir ya cənnətdən bir baxça, ya cəhənnəmdən bir çuxurdur. Ruh bunu seyr eləyir əzdər. Ya cəhənnəmdəki yerini görür, ya da cənnətdəki yerini görür. Adi dünya həyatından bir misal çəkəcəm. İki insandır, iki məhbuslu. Məhbusun birinə kamerasını, həbs otağını göstərirlər. Gözəl şəraiti var, yataq təmiz, televizor yanında, nə bilim, hər gözəl, lüks bir şəraitdə həbs otağıdır. Var da, belə vəzlər, bilirsin. Deyirlər ki, sən burada həbsxanada olacaqsın. O birisinə də deyirlər ki, göstərirlər, zirzəmi, qaranlıq, işıq yox, şərait yox, soyuq yox. Yəni, insana əziyyət verir. Və buna da deyirlər ki, hər kisinə yanı deyilir, məhkəməniz bitəndən sonra, haqqınızda hökum veriləndən sonra, bax, sən də bura gedəcəksən. Amma hələ orada deyirlər. Orada deyirlər, amma görür. Bunların yaşadığı sıxıntı var ha, əzab deyilmi? Ruhən sıxıntı, mən harici, hələ orada deyil. Amma oruyu görüb onun sıxıntısını çəkir. Ona darahlıq çəkir. Ha, indi bunu biz sözdə deyirik. Və söyləyirik dünya hal üçün. Cəhənnəmin əzabını gözünlə görüb, oraya gedəcəyini bilmək. Bu zarafat mövzu deyil, əzizlər. Bax, bu şəkildə də ruhun əzabı nədir? Qəbirdə haqq olduğu anlaşılmış olur. Ondan sonra İmam Rəhməhullah Allahın əsma və sifət haqqında əvvəlki dərslərdə sizə dediyim, xatırlatdığım məsəliyi burada artıq bənd olaraq yazır. Və kullu mə zəkərəhu əl-uləmə'u bil-fərisiyyə min sifətilləhi əzzət əsməuhu fəcəizul qavlu bihi sival-yət bil-fərisiyyə və yəcuzu ən yuqal biru-i xuda bilə təşbih və lə keyfiyyə. Buyurur ki, Allah subhanahu və teala'nın və kullu mə zəkərəhu uləmə bil-fərisiyyə min sifətilləh Allah subhanahu və teala'nın sifətlərindən, alimlərin təsbit elədiyi Quran və sünnədən çıxartdıqları sifətlərin hamısını fars dilində demək olar. İllə caizdir olar, illə bir sifət deyilməz, o da yəd sifətidir. Dedik ki, yədi də tərcüm eləyəndə bizim dilə bu saat, təbii fars dili fərqi yoxdur, artıq fars dili misal vurulur orada. Başqa dil olsun, yəd deyəndə biz başa düşürük nəyi? İnsan üçün bunu deyəndə nə başa düşürük? Əl. Allah subhanahu və tealanın əli demək nədir? Olmaz. İmam buna icazə vermir. Digər Allahın üzü, biru-i xuda, biru-i xuda Allahın üzü hörməti deməkdir. Bizim məsələn, biz özümüzdə də Azərbaycan dilində demək olsaq, Allahın üzü hörmətinə, Allahın üzü suyu hörmətinə, Allahın, yəni bu üzü suyu hörmətinə deyil, bir problem qalmır. Amma yəd vəsfini
İmam heç bir vəchlə başqa dildə deməyə cavaz görmür. Və dediyimiz zamanda Allah, indi Allahın üzü soyu hörmətinə bizim Azərbaycan türkçəsində olan ifadədir. Ərəbcəsi bivəchillə, livəchillə, Allahın vəchi xatirinə. Bunu demək olur və bunu da dediyimiz zaman yenə heç bir necə keyfiyyət məsələsi nədir, aid eləmirik. Allahın üzü suyu hörmətinə, Allahın üzü suyu hörmətinə, necə yəni Allahın üzü suyu hörmətinə, Allahın üzü subhanahu aleyhi necədir, Allahın üzü suyu necəyə, keyfiyyətə nədir? Bu halda da daxil olmuruq. Deyirik ki, Allahın üzü suyu hörmətinə söz bu şəkildə deyirik, Allahın vəçi, üzü, özünün vəsf elədiyi kimi bir. Keyfiyyətini biz bilmirik və demirik. Və leysa qurbullahi və la bu'duhu min tariq tulul məsafə və qasruha. Walakin ala ma'nal karama wal hawan. Və Allah subhanahu və taalanın yaxın və uzaq olması məsafə baxımından demək deyildir. Elə deməzlər, Quranda aya var. Və o sizə şah damarından yaxındır. Ayənin məali budur, bildiyiniz kimi. Wa huwa aqrabu min hablil varid. Quranda belə keçər. O sizə şah damarından yaxındır. Hə, imam deyir ki, Allah subhanahu wa ta'alanın yaxın və uzaq olması haqqında olan fikirlər məsafə baxımından deyil. Nə baxımındandır? Əl-kəramə vəl-həvən. Yaxınlığı, kəramət, üstünlük, uzaqlığı nə xoş görməz, zəlillik mənasındadır. Kimin? Məxluğun. Zəlilliyi Allahın xoş görməməsi. Allahın kəraməti, məxluğun hörməti mənasında. Necə? İzah edirik. Gəlir, cavabdan gəlir, deyir ki, Aqil mənə dedi ki, sən mülkədar müəllimlə yaxınsan. Mülkədar müəllimlə yaxınlığın var. Sən yaxınsan mülkədar müəllimə. Estağfurullah, mən ad çəkdim, gələ çəkməzdim. Deyərsən ki, mənim bu işimi bel eləsin. Deyilən o mülkədar müəllim də haradasa uzaq bir rayondadır. Başqa bir dövlətdə, başqa bir respublikadadır. Məsafə olaraq, Aqillə o deyilən müəllimin arasında minlərlə kilometr var. Amma Aqil deyir ki, ya qardaş, acabidən sən onunla yaxınsan. Ya qardaş, necə yaxındır? Ha, məsafə var arada. Nə başa düşürük bu yaxın sözündən? Yəni, sənin onunla, onun sənlə aranda bir xoş ünsiyyət, xoş münasibət var. Bir kəramət var. Ha, kəramət dediyimiz budur. Allah subhanahu wa ta'alanın da mümin quluna yaxın olması mənası bu mənada dəzizlər. Yoxsa Allah subhanahu wa ta'ala məsafə baxımından yaxın uzaq olmaz. Oldu mu? Sonra buyurur. وَالْمُتِعْ قَرِيبٌ بِلَا كَيْفٍ مِنْهُ İtaət şeyi, itaətkar qul Allaha yaxındır. Məsafəsiz. Yenə deyə bax, bilə keyf. Minhu, yəni Allah subhanahu wa ta'alaya məsafə baxımı olmadan yaxındır. Vəl-əsi bəidun minhu bilə keyf. İsyankar, günahkar da Allahdan uzaqdır. Burada da gene məsafə baxımı mənası yoxdur. Vəl-qurbu, vəl-bu'du, vəl-iqbalu yəqa'u aləl münaci və kəzəlikə cəvarhu fil cənnə vəl-vukuf beynə yədeyhi bilə keyf. Yaxınlıq, uzaqlıq, yönəlmək, iqbal, yönəlmək. Əqbəltu iləyik, yəni sənə yönəldim, sənə tərəf gəlirəm. Bunlar yəqa'u aləl münaci münacat sahibinin. Yəni, münacatçıya düşər. Onun haqqında baş verər. Münaci kimdir? Allah subhanahu wa ta'ala. Biz münacat edirik. Münacat sahibimiz kimdir? Allah subhanahu wa ta'ala. Ya Rəbbi, affeylə, ya Rəbbi, əsircə. Ha,
Bu hallarda da yenə keyfiyyətsiz olaraq nədir? Yaxınlıq, yönəlmə var. Allah subhanahu teala hədisi qudsidə nədir? İzə də abdi istəcəbdü. Qulum dua eləyərsə, onun cavab, duasına cavab verirəm. İstəcəbdü, cavab verirəm. Bana bir addım yaxın gələrsə, yeriyərək ona tərəf gələrəm. Bax, bu kimi şeylər, əzizlər, keyfiyyətsiz olaraq yaxınlıq baxımındandır. Nə mənada keyfiyyətsiz olaraq yaxınlıq? Hörmət və iqbal yönəlmək, qarşılıq vermək baxımından. Və kəzəlikə həmçinin cənnətdə qullarının yanında olması, qulların Allah subhanahu wa ta'alanın qarşısında dayanması da keyfiyyətsiz olaraq nədir? Mövcuddur. Bunu tamamladıq burada. Yəni, ikinci bir məsələ, yəni növbəti mövzuya keçməzdən imam bunu demək istəyir ki, Allah subhanahu wa ta'alanın Quranda və yaxud hədislərdə yaxın olmaq, uzaq olmaq, yönəlmək və bu kimi mənalarda olan vəsfləri keyfiyyətsiz olaraq bizim başa düşdüyümüz məsafə, hərəkət, sükunət hallarına aid olunmadan nədir? Haqdır, gerçəkdir. Məsələn, bu saat var qardaşlar arasında beynində vəsvəsədir, düşübdür. Allah subhanahu wa ta'alanın hədisi qudsidə deyilir ki, hər gecənin axırında göy dünyası, dünya səmasına, dünya göyünə nüzul eləyər və deyər ki, dua istəyən, məndən istəyən varmı, mən onu verim. Bəzi qardaşlar, bəzi müsəlmanlar bunu Allah subhanahu wa ta'alanın zatınla nüzulu kimi başa düşür və izah edirlər. Bu zaman çox təhlükəli mövzular meydana çıxır. Biri, ən dolaşıq mövzu. Sual eləyirsən, yaxşı. Yer kürəsi 24 saat gecəsi var. 24 saat gecə var. Və bu 24 saatin da içində 24 saat gecənin son saati var. Bir tərəfdə gecəyikən, bir tərəfdə gündüzdür. Allah subhanahu ta'alanın zatınla bir tərəfdə yer səmasına, yer göyünə nüzulu düşünülürkən, əks tərəfdə gündüzkən bunun geri öz əş əlasında subhanahu wa ta'ala olması necə düşür? İki ziddiyyət, iki əks şey eyni anda düşünülməsi mümkün olacaq bir şey deyil. Bir şey eyni zamanda həm isti, həm soyuq ola bilməz. Bir şey eyni zamanda həm var, həm yox ola bilməz. Bir şey eyni zamanda iki zidd sifəti daşıya bilməz. Mümkün deyil bu. Ona görə də bu kimi şeylərdə nə deyirik? Deyirik ki, bu kimi şeylər Allahın iqbalı, kəraməti, hörməti kimi başa düşülməlidir və Allah subhanahu ta'alanın zatınla bu davranışları, yəni bu sifətləri zatına aid eləmək və zatınla məsələn yerə nüzul etdi demək nədir? Xətadır. Sualları saxlayırıq, bilirik, qaydanı pozmuruq. Bəli, ondan sonra İmam Rəhməhullah keçir. Əvvəlki bəndləri neyinir? Təəkid edir, izah edir risalənin sonunda. İkinci bəndimiz. Vəl Qur'an münəzzəl alə Rəsulillah sallallahu aleyhi və səlləm və huvə fil məsahifi məktub. Əvvəlcə oxuduq ki, Allahın kəlamı, Qur'an Allahın kəlamıdır filan deyə. Və fil, Qur'an deyə ki, Qur'an müshəflərdə yazılıdır, Allahın kəlamıdır. Bunu bir də təkid eləyəndən sonra imam, Rəsulullah sallallahu aleyhi və səlləmə nazil olmuşdur, deyə təkrar eləyir və sonra buyurur. Və əyətül Qur'an kulluhə kələmun mustaviyyətun fil fadli vəl əzəməti. Qur'an-ı Kerimin bütün sözləri, bütün ayələr, fəzilət və əzəmət baxımından eynidir. Deyilməz ki, Quranın söz misalı Bəqərə surəsinin birinci ayəsi, deyək ki, Rəhman surəsinin birinci ayəsindən fəzilətlidir. Deyilməz. Deyilməz ki, Ayətül Kürsü söz misalı Ayətül Deyinlən, Borc ayəsindən, Bəqərənin axırdan
axırdakı ən böyük ayəsidir, Quranın da ən böyük ayəsidir, ondan daha əzəmətli surədir. Deyilməz. Ayədir, deyilməz. Və yaxud İxlas surəsi Kövsər surəsindən daha böyük və daha fəziləti və daha əzəmətli surədir. Deyilməz. Niyə? Çünki kəlamullahdır və Allahın kəlamının hamısı fəzilətli və əzəmətlidir. Biri öbürsindən üstün tutulmaz. Amma davam eləyir. وَلَكِنْ لِبَعْدِهَا فَدِيلَةُ الذِّكْرِ Ha, amma bəzilərinin zikir fəziləti vardır. Bəzilərinin zikir fəziləti vardır. Nədir bu zikir fəziləti? فَحَسْبُ مِثْلُ قِسَّةُ الْكُفَّارِ وَلَيْسَ لِلْمَذْكُورُ ف۪يهَا فَضْلٌ وَهُمُ الْكُفَّارِ وَكَذَٰلِكَ الْأَسْمَى وَالصِّفَاتِ كُلُّهَا مُسْتَوِيَةً Ona keçmirik hələ. Demək, amma Qur'an-ı Kerimdə zikir fəziləti vardır. Nədir bu? Ayət-i Kürsü nədən danışır əzizlər? Allah subhanahu wa ta'alanın zatından, Allahu la ilahe illa huvel hayyul qayyum, la te'xudu sinetun velə naum, Allah o başqa, ondan başqa ilah olmayan, tək məbud olan, tək tanrıdır, tək ilahdır, ibadətə tək haqqı olan varlıqdır, onu yuxu tutmaz, mücləmə belə tutmaz deyə Allah subhanahu ta'alanı və məxluqatını tərbiyyir. Bunda zikir fəziləti var əzdər. Ayət olaraq, deyin ayəsindən eyni fəzilətdədir. Amma ayədə olunan zikirə görə, ayədə xatırlanana görə, deyin ayəsindən üstündür. Və yaxud digər bir ayədə kafirlər xatırladılır. Kafirin üstünlüyü mü var? Ola bilməz. Kafir xatırladılan ayədə, o xatırladılan mövzu baxımından heç şübhəsiz, ayət-i kürsü ən əzəmətli ayədir. Ehtiva elədiyi mövzuya görə, ayət-i kürsü ən əzəmətli ayədir. İzah eləyə bildik. Amma ümumi götürəndə mücərrət ayə olaraq bu birisi o birisindən üstün deyildir. Və ondan sonra buyurur. وَالصِّفَاتِ وَكَزَلْكَ الْأَسْمَى وَالصِّفَاتِ كُلُّهَا مُسْتَوِيَةٌ فِي الْعَظْمِ وَالْفَضْلِ لَا تَفَاوُتَ بَيْنَهُمَا Həmçinin Allah subhanahu və tealanın adları və sifətləri də biri o birisindən daha fəzilətlidir, biri o birisindən üstündür deyilməz. Hamısı əzəmət və fəzilət baxımından eynidirlər. Allahın Rəhman adı da, Rəhim adı da, Dəi adı da, Şəfi adı da, Cəbbar adı da, Muqit adı da hamısı nədir? Eynidir, Allahın vəsfləridir, bir-birindən fəzilət üstünlüyü daşımaz. Burada İmam Rəhməhullah yeni bir mövzuya keçir əzizlər. Artıq bu mövzular, axırdakı mövzular, əsas mövzular deyil. Əqidə mövzularının ehtiqadi məsələləridir ki, sadəcə fətva. Ehtiqadi fətvadır. Bu məsələlərdə insanın hardasa bir elm sahibi olmaması belə onun soruşulacaq, ona cavabdeh olacaq bir şey deyildir. Amma vəsvəsəçilərin, müsəlmanların, xüsusilə gənclərin qəlbinə şübhə toxumu əkənlərin cavabının verilməsi, susturulması üçün vaxtında imam bu kimi şeylərin nədir? Cavabını verib və üləmanın, alimlərin mövqeyini bildirib ki, əhl-i sünnətin bu mövzuda mövqeyi nədir? Oxuyuruq. Və validə Rasulullah sallallahu aleyhi və səlləm mətə alə kufrin. Əzizlər, tərcümə eləməmişdən bəri başdan bunu sizə deyim ki, oxuduğum bu cümlə Fıqhul Əkbərin özü qədər məşhur cümlədir. Bir yerdə İmam Əbu Hənifənin Fıqhul Əkbəri zikr olunduğu zaman, o yerdə qarşıya çıxan məsələ hardasa bax bu cümlədir. Çünki bir belə önəmli, irəli gedən məsələdir. Əslində, ehtiqadı baxımından çox da vacını, belə
rus demiş, çox belə asob xüsusi əhəmiyyət kəsb eləyən, müsəlmanın imanına və həyatına təsir eləyəcək bir mevzu deyil. Sadəcə, bax, dediyim o vəsvəsə və şübhə mövzusunda bir mənası vardır. İmam Fıqhül Əkbərində yazır, Rəsulullah sallallahu aleyhi və səlləmin valideynləri, atası da, anası da, küfür üzrə öldülər. Ha. İndi o gün, bu gün, bu cümlənin arasında, üstündə, alimlər arasında daha dəqiq desək, zahir üləması ilə təsəvvüf üləması arasında mübarizədir. Zahir üləması deyir ki, qardaş, fakt olaraq əlimizdə dəlillər var, tarixi dəlillər var. Bu insanlar küfür dövründə, şirk dövründə yaşadılar, müşrik oldular və öldülər. Rəsullaha da görmədən, iman eləmədən öldülər. Demək, küfr üzrə öldülər. Digər buna da dəstək olaraq yardımçı dəlillər söylüyürlər. Hə, bu dəfə təsəvvüf əhli xüsusilə bunun üzərinə dayanır. Yox. Allah Rəsulunun valideynləri haqqında bu şəkildə ədəbsiz danışmaq olmaz. Bu, Allah Rəsulunun valideynlərinə qarşı ədəbsizdir. Aləmlərə rəhmət olaraq göndərilmiş bir peyğəmbərin valideynləri cəhənnəmliyə ola bilməz və s. və s. mübahisə uzanır, genişlənir və bu gündə davam edir. Burada bir şey qalır ortada, bunu demək. Alimlər deyirlər ki, təsəvvüf əhli xüsusilə Rəsullahın valideynləri haqqında bu söz deyilməz deyən üləma deyir ki, burada bir imla xətəsi var. İmla xətəsi də nədir? Ərəb dilində bir mə, ən-nəfiyə, inkar edici, nəfiy edici bir ədat var, ön qoşma var. Deyirsən, mə kənə Muhammedun əbə əhədun min ricəlikum. Quran-ı Kərimdən bir misal. Məhəmməd aleyhissalatü vəsəlləm sizdən olan, sizin aranızdakı kişilərdən heç kəsin atası deyildi. Atası deyil. Nə deyir? Mə kənə Muhammedun əbə əhədin miricəlikum. Sizin kişilərinizdən heç birinizin atası deyildir Muhammed. Nə ilə olur bu? O mə ön qoşmasının hərf dərərətində buna. Əgər bu ayəni, haşa əstəğfirullah, mə hərfini tərk eləyib oxusaq. Kənə Muhammedun əbən min əhədin əhədin miricəlikum. Məhəmməd sizdən kişilərdən birinin atasıdır mənası çıxır. Məhəmməd sizlərdən bir kişinin atasıdır mənası çıxır. Nə ilə? Bir mə hərfini oxumamaqla. Allah qorusun, bu Quranın mənası pozulur, olmaz. Məna dəyişdi. Bunu mən sizə misal vurdum, mənin istifadə olunmasıyla olmaması arasında fərqi başa düşmək üçün. İndi bu alimlər deyir ki, qardaş, burada heç bir imla xətası yoxdur, zahir alimləri. Tutuşdururuq bu durana. Qədim əl yazmalar, yeni əl yazmalar tutuşduruq, yazır. Validə Rəsulallah sallallahu və səlləm mətə aləl kufr. Təsəvvüf əhlədə deyir, yox. Əslində bu belədir. Validə Rəsulullah sallallahu və səlləm mətə aləl kufr. Əslində buradan mənin biri düşüb. Ha, indi gəsən bunu sübut elə. Ona görə də günü bu gün biraz bu tərəfə meyllənən, bu tərəfin yəni mövqeyində dayanan deyir ki, hə, buradan mə düşübdür. Biraz bu tərəfdə müdayanan deyir, yox, düşməyibdir. Ona görə də bu kimi mövzuda bizə düşən nədir? Biz necə davranmalıyıq? Bizim davranışımız budur əslər. Rəsulullah sallallahu aleyhi və səlləmin valideynlərinin küfür üzrəmi, iman üzrəmi ölməsi bizə sorğu sual olunmayacaq. Allah onu bizdən soruşmayacaq. Küfür üzrə ölüblərsə haqq eliblər demək olur. İman üzrə ölüblərsə haqq eliblər. Artıq hər kəs özündən soruşulacaq. Rəsulullah aleyhissalatü vəsəlləm yə Fatimə İngizi nəfsiki minən nar deyərək, ciyər parəsi qızı Fatiməni oddan qorumağı özünə həvalə etdikdən sonra, ey qızım Fatimə, atəşdən, cəhənnəm atəşindən özümü qoru deyə Rəsulullah qızı Fatiməni xəbərdar edir. Öz ciyər parəsinə
bunu xəbərdar eləyib, atəşdən özünü qorumağın məsuliyyətini fərdin özü daşıyırsa, artıq bunun valideynlərinin atəşdəmi, cənnətdəmi olmasının bizim üzərimizdə məsuliyyəti yoxdur. Məsuliyyət düşdü, yaxşı. Bəs indi biz əlimizi qolumuzu sallaya-sallaya, ağzımızı köpükləndirə-köpükləndirə, Rəsulullah sallallahu əleyhi və səlləmin valideynləri küfür üzrə öldü deyib hər yerdə danışmağımız ədəbdəndirmi? Və yaxud Rəsulullah əleyhissalatu vəssəlləmin valideynləri iman üzrə öldü deyib danışmağımız doğrudurmu? Niyə? Çünki küfür üzrə öldü, öləni iman üzrə danışmaq öldü demək nədir? Böhtan olur, necə ki iman üzrə ölənə küfür üzrə öldü deməkdə böhtan olur. Ona görə ki, bu mövzuda, əziz qardaşlar, bu məsələ gələndə sağlam düşüncəli müsəlman cavabı bu olmalıdır. Allah Rəsulunun valideynlərinin halı Allaha məlumdur. Necə öldüklərini Allah bizdən soruşmayacaq. Biz də onu araşdırmırıq. Qutardı. Bu ən salamatı, bu insanı qoruyacaq, insanı xətadan, zələldən, azğınlıqdan, bilmədiyini danışmaqdan qoruyacaq ən gözəl üsuldur. Rəsulullah Aleyhisselatü Vesselam'ın valideynləri haqqında sarih dəlil yoxdur, açıq dəlil yoxdur. Necə öldükləri bizdən soruşulmayacaq, biz o haqda nə yaxşı, nə yaman danışmarıq. Qutardı. Və Əbu Talib əmmuhu mətə kəfiran. Sonra əmisi Əbu Talib kafir ölərək öldü deyə imam davam edir. Hə, artıq burada müqayisə, münaqişə yoxdur. Əhl-i sünnətin ittifaqından əmisi Əbu Talib kafir olaraq ölmüşdür. Sadəcə, Həzrət Əliyi həddən çox sevən və Həzrət Əlinin atası olduğuna görə Əbu Talibin kafir olaraq ölməsini heç cür qəbul eləmək istəməyən bir zümrə Əbu Talibin iman edib öldüyünü söylüyür. Və dəlildə hədislərdən rəvayət olunan və məşhur məsələdir, tarixin gerçəkliyidir. Bunu heç cür bəzəmək, düzəmək mümkün deyil. Əbu Talib axır nəfəsində Rəsulullah Aleyhisselatü Vesselam gəldi, doğrudur, ömrü boyu Əbu Talib sağ olduğu müddətcə Rəsulullah müdafiə elədi. Onun dininin, etiqadının yayılmasına dəstəkçi oldu, amma özü qəbul eləmədi. Və rəvayətdə gəlir, elə bir rəvayət məsələ də burasındadır. Bizdə olan, bizim qəbul elədiyimiz rəvayətə görə Rəsulullah Aleyhisselatü Vesselam axır nəfəsində ölümü yaxınlaşmış günlərdə, bəlkə elə ölüm anında, əmisi Əbu Talibə imanı bir daha təklif eləyir. Baxmayaraq ki, daima təklif eləyirdi, dəvət eləyirdi iman eləməyi. Axır nəfəsində də təklif eləyir. Əbu Talib qəbul eləmir ki, Qureyş kafirləri, Qureyş rəisləri, kafirlər də yox, Qureyş rəisləri, Qureyşin böyükləri deyəcəklər ki, Əbu Talib qorxdu, axır nəfəsində ata-babasının dinini tərk elədi. Ölümdən qorxdu. Deyə etiraz eləyir və Rəsulullahın təklifini qəbul eləmir. Və bu kimi başqa dəlillər var, başqa hədislər var ki, məsələn, hədislərin birində deyir ki, Əbu Talibin cəhənnəmdə ən yüngül cəza çəkəcək insan Əbu Talibdir. Başmağının altından, dabanın altından bir şam yandıran kimi od verəcəklər, onun istisindən beyni qaynayacaq. Dabanın altından od verəcəklər ayaqlarına, başmaqları, o başmağı istinəcək, o başmağın istisindən cəhənnəmdə beyni qaynayacaq. Bu kimi hədislər var. Ona görə də əhl-i sünnətin mövqeyi budur. Həzrəti Əlinin atası da olsa, kim də olursa olsun, Əbu Talib nədir? Küfür üzrə ölmüşdür. Niyə? Min il qəbul eləmədi adam. Rəsulullah Aleyhisselatü Vesselam sağ olduğu müddətcə dəvət. O dəvət min ilə bərabər bir dəvətdir. Yəni, bir məcaz mənasında dedik bu min ili. Rəsulullah dəvət elədi müddətcə, baxmayaraq ki, dəstəkləyirdi, baxmayaraq ki, onu tuturdu, amma açıq bir şəkildə iman eləmədi. Ondan sonra buyurur. Və Qasim və Tahir və İbrahim kənu bəni Rəsulullah sallallahu aleyhi və səlləm. Rəsulullah aleyhissalatü vəssəlləmin Qasim, Tahir və İbrahim adında oğulları var idi. Bunlar Rəsulullahın oğullarıdır. Qasimlə Tahir Xədicə anamızdan oldu əzizlər.
İbrahim isə Mariyə Qibti deyilən Misir müqavqısının Rəsullaha hədiyə eləmiş olduğu Mariyə adında kənizdən doğuldu. Hər üçü uşaqkən dünyasını dəyişdilər. Və Fatimə, və Zeynəb, və Rüqiyyə, və Ummu Kulsum künnə cəmiən bənəti Rəsulillah sallallahu aleyhi və səlləm. Fatimə, Zeynəb, Rüqiyyə və Ummu Kulsum Rəsulullah aleyhissalatü vesselamın qızları idilər. Və hamısından Allah razı olsun, Rəsulullahın buradan da başa düşürük ki, 7 övladı oldu, 4 qızı, 3 oğlu, bunun 6-sı Xədicə anamızın övladlarıdır, biri isə Mariyə anamızdan olandır. Bütün bunları xatırlatmaqda məqsəd nəzəzidir. Rəsulullah aleyhissalatü vesselamın övladları haqqında və yaxud onun nəsil əcəbi haqqında bilgini doğru tutmaq və Rəsulullah aleyhissalatü vesselamın nəsilinin necə davam etdiyini bilmək üçün bunu xatırladırıq və bilirik ki, bunlardan davam eləyən nəsli irəli gedən sadəcə Fatimə anamız oldu. Digərlərinin övladları və olmadı və sadəcə Fatimə anamızda Rəsulullah aleyhissalatü vesselamdan sonra dünyasını dəyişdi. Geridə qalan övladlarının hamısı Rəsulullah aleyhissalatü vesselamdan əvvəl dünyasını dəyişib. Və Zeynəblə Rüqiyyə Həzrəti Osmanın xanımları idi, bilirsiniz. Fatimə anamız da Həzrət Əlinin xanımı idi və bu şəkildə də bunu da demiş oluruq. Ondan sonra İmam Rəhməhullah buyurur. وَإِذَا أَشْكَلَ عَلَى الْإِنْسَانِ شَيْءٌ مِنْ دَقَائِقِ عِلْمِ التَّوْحِيدِ فَإِنَّهُ يَنْبَغِ لَهُ أَنْ يَعْتَقِدَ فِيهِ الْحَالِ مَا هُوَ السَّبَبُ عِنْدَ اللَّهِ تَعَالَى إِلَى أَنْ يَجْدَ عَالِمًا فَيَسْأَلَهُ فَلَا يَسَعُهُ تَأْخِيرُ الطَّلَبِ وَلَا يُعْذَرْ بِالْوُقُوفِ عَلَيْهِ وَيَكْفُرْ إِنْ وَقَفَ. Əbu Hanifənin etiqad məsələsində yazmış olduğu risaləsində gəlmiş olan ən önəmli fətva əzizlər. Demək olur. Nə buyurur imam? İzə əşqələ alə insanin şey min dəqaiqil ilm ət-təvhid. Əgər tövhid elminin dəqiqlikliklərindən bir şey insanın beynində işqala düşərsə, yəni anlaşılmaz olarsa, başa düşülməz olarsa, cavabını bilmir, gerçək yönü nədir, həqiqət necədir, deyə bilmir mənasını. Hansı elmdə? Tövhid elmində. Tövhid elmində insanın beynində anlaşılmaz olan, cavabsız olan bir sual var. Bu sual haqqında insanın davranışı necə olmalıdır? فَإِنَّهُ يَنْبَغِي لَهُ أَنْ يَعْتَقِدَ فِي الْحَالِ مَا هُوَ السَّوَبْ عِنْدَ اللَّهِ تَعَالَى. Bu halda insanın üzərinə lazım olan, insandan tələb olunan, yəni o halı üçün, o an üçün insandan tələb olunan həmin məsələdə Allah subhanahu wa ta'alanın nəzərində doğru nədir, ona inandım deməkdir. Allah subhanahu wa ta'alanın nəzərində doğru olan nədir, ona inandım deməkdir. Qarşıda sual var, sualın cavabını vermir, hə, budur. Allahın nəzərində doğru olan nədir, ona inandım deyib, dayanmaq olmaz. Deyib, dayanmaq olmaz. O məsələnin cavabını alimlərdən öyrənəcək. Bunu da alim, imamız belə deyir. İlə ən yecidə alimən fəyəsələhu. Bir alim tapıb soruşana qədər bu etiqad üzrə qalır. Hansı etiqad üzrə dedik? Allahın nəzərində doğru olan nədirsə, ona inandım deyir və alim tapıb məsələni soruşana qədər o üzərdə qalır. Fələ yəsəuhu təxirü tələb. Hə, taparam da alim də axtararam, soruşaram, hə, bu gün yox, sabah gedərəm deyib, hərəkətsiz dayanıb araşdırmaması qadağandır, olmaz. Və lə yu'zər bil vukufu aleyhi. Əgər eləməz, araşdırmazsa, onun üzərində vukuf eləyə dayanarsa, üzür sahibi deyil. Üzür sahibi olmasa nə olur? Və yakfur in vaqafə.
Allahın nəzərində gerçək olana inandım, araşdırmıram. Alim zadıma lazım deyil, soruşmuram. Allahın nəzərində gerçək nədir, ona inandım deyib, araşdırmamaq olmaz, bu zaman küfrə düşmüş olur, deyir İmam Rəhməhullah. Ondan sonra qiyamət əlamətlərin, etiqadın son məsələsinə qiyamətə gəlir və onun əlamətlərindən danışır Rəhməhullah. Və xəbərul mi'rac haqqun və mən raddəhu fəhvə mubtədi' dal. Və qiyamət əlamətlərindən əvvəl Rəsullahın mi'racını xatırladır əzlər. Niyə? Hikmət nədir ki, imam qiyamət əlamətlərindən danışır, birinci mi'racdan başlayır. Mi'racı niyə qiyamət əlamətlərindən danışır? Qiyamətin qopacağına ən böyük dəlil mi'rac hadisədir əzlər. Niyə? Rəsullah getdi cənnəti cəhənnəmi gözünlə gördü, gəldi. Ona görə birinci imam bunu əqidədə bəkidir. Ki, ey müsəlman, inan ki, inanmalısan ki, Allahın rəsulu mi'raca getdi və bu haqdır. Mi'rac nədir? Mi'rac xəbəri nədir? Hamımız eşitmişik, hamımız bilirik. Amma burada bir incəlik var, bilmirəm onu bilirsinizmi? Bir İsra var, bir də mi'rac var əzizlər. İsra Qur'an-ı Kerimlə sabitdir. İsra Qur'an-ı Kerimlə sabitdir. İsranı inkar eləyən kafir olar. Niyə? Çünki İsra surəsində Allah subhanahu ta'ala İsranın baş verdiyini açıq ayətlə bildirir. Təbarəkəlləzi əsrə bi abdihi leylə minəl məscidi əl-haram iləl məscidil əqsa əl-əyə. Məscid-i Haramdan Məqsid-i Əqsaya qulunu gecə vaxtı aparan Allah subhanahu və taala uludur, əzəmətlidir, təbarəkə və təala deyən məalda olan ayə İsra hadisəsinin gerçək olduğunu təsdiq edir. Yaxşı, bu İsra nədir, Miraç nədir? Onu izah edirik. İsra, Rəsulullah sallallahu aleyhi və səlləmin Məkkədən Beytül-Müqəddəsə getməsidir, əzizlər. Məkkə-i Mükərrəmədən, Beytül-Haramdan, Kəbənə, bugünkü Qüds şəhərinə, Beytül-Müqəddəsə, Rəsullahın gecə vaxtı aparılması hadisəsi İsra hadisəsidir. Gecə hərəkətinə ərəb dilində İsra deyilər. Qoşunun gecə hərəkəti İsra adlanır. Əsrəl ceyşu, yəni qoşun gecə hərəkət elədi. Və Rəsullah sallallahu və səlləmin Məkkədən Beytül-Müqəddəsə, bugünkü Qüds şəhərinə aparılması İsra hadisəsidir. Bunu inkar edən kafir olur. Və bundan sonra Beytül-Müqəddəsdən Allah Rəsulunun bədən və ruh ilə oyaq halında, bunu sonraki inşallah Tahavə əqidəsində oxuyacaq, bədən və ruh ilə oyaq halında 7 qat göylərə qaldırılıb, Allah Taalanın özünün dilədiyi məxluqatını göstərib, cənnəti, cəhənnəmi, sidrətül-müntəhanı göstərib, Rəsulullahı oralarda gəzdirməsi haqdır. Bax, Məkkədən Beytül-Müqəddəsə İsradır, İsradan Sidrətül-Müntəha və daha oralara aparılması, yüksəldilməsi isə Miracdır. Miracı inkar eləyən nə olur dedi imam? Dal, yox, Əl-Mübtədi. İmam deyir ki, Miracı inkar eləyən bidətçi azğın olur, kafir olmaz. Bunu izah eləmiş yazdır. Yadınıza düşürsə, dərsin əvvəllərində kim kafir olur, kim bidətçi olur. Və bir də deməkdə fayda var. Qəti dəlili inkar eləyən kafir olur. Qəti dəlil nədir? Qur'an və mütəvatir sünnəni inkar eləyən kafir olur. Səhih sünnəni, zənni dəlilləri səhih sünnədir. Səhih sünnəni, səhih hədisləri inkar eləyən bidətçi olur. Miraç hadisəsi, miraç xəbəri səhih hədislərindən sabit olduğuna görə, onu inkar eləyən kafir olmaz, nə olur? Bidətçi olur. Bundan sonra imam bunu xatırlatmaqındakı hikmətin nəticəsini deyməzlər. Bu gün soruşur, kim gedib görüb gəlib oraları? Cənnəti, cəhənnəmi görən varmı? Bəli, var. Allahın qulu və rəsulu Məhəmməd əleyhissalatu vəssəlam getdi dünya gözündən
oraların hamısını gördü, gəldi. Onu da sübut eləyən Meyraç hadisəsidir. Bunu qəbul eləməyən müsəlmanım desə də nə olur? Bidətçi olur. Kafir olmaz, bidətçi olur. Bəli. Ondan sonra və xurucu dəccəl və yəcuc və məcuc və tuluu şəms min məğribihə və nuzulu İsa əleyhissalam minəssəmə və sair əlamət yevmul qiyamə alə mə vərədət bihil əxbarus səhihə haqqun kainun və Allahu yəhdi mən yəşəu ilə sıratın müstəqin. Dəccalın zühur etməsi. Dəfələrlə danışmışıq, söhbətlərdən bilirsiniz. Dəccal adında bir məxluq var, zühur eləyəcək. Hal-hazırda harada olduğunu bilmirik, amma haqqında olan rəvayətlərin çoxluğu Dəccalın zühurunun dəlilləridir. Dəccal zühur eləyəcək, fitnə törədəcək yer üzərində və söhbətimizi çox uzatmadan haqqında ətraflı-ətraflı danışmışıq. Bilirsiniz, Dəccalın zühur eləyəcəyinə inanırıq. Yəcuc, məcuc. Yəcuc, məcuc, onlar da zühur eləyəcəklər. Onlar da Kəhf surəsində bildirildiyi kimi, Zülqərneyn ə.səlam, o bir azgın taifədir, Rəsulullah hədislərdə vəsflərini verər, onların yer üzərində fəsad törətməkləri var, onlar zühur eləyəcəklər və gəlib yer üzərində fəsad törədəcəklər və İsa əleyhissalamın nüzulu ilə onlar ölüb gedəcəklər. Yəni, İsa əleyhissalamın nüzulundan onlar gələcək, ondan sonra İsa əleyhissalamın onların, yəni Allah bir xüsusi bir bəla göndərəcək, onlar öləcəklər və bu şəkildə bu hadisələr baş verəcək, biz də buna inanırıq, haqdır, həqiqətdir. Və tuluu şəms min məğribihə. Günəşin batdığı yerdən doğması. Və əzizlər, bilmiş olaq ki, bunu imamın xüsusilə xatırlatması ona görədir ki, qiyamətin birinci hadisəsi, böyük qiyamətin əlaməti yoxa, artıq hadisəsi. Buna həm əlamət, həm hadisə deyə bilirik. Niyə? Çünki ən axırıncı əlamət, ən birinci hadisədir qiyamət üçün. Günəş doğduğu, batdığı yerdən doğacaq. Yəni, əzizlər, günəş gedib batacaq, məğribdən doğacaq. Bu nə deməkdir? Kainatın öyrəşmiş olduğumuz axarı tərsinə çevriləcək. Günəş batdığı yerdən nə edəcək? Geri çıxacaq. Və geri çıxdı mı, qiyamət başladı. Ondan sonra sur üfürüləcək və qiyamət əlamətləri davam edib, qiyamət hadisələri davam edib, axıb gedəcək. Və bunu da ondan sonra axırıncı olaraq İsa əleyhissalamın nüzulunu xatırladır imam. Təbii o günəşin öz məğribindən batdığı yerdən doğmasından əvvəl olacaq. Buna da inanırıq. İsa əleyhissalam öldürülmədi. Bu saat Allah subhanahu wa ta'ala göyə qaldırdı, göydədi. Və Meyraç hadisəsində bu geniş-geniş danışılır. İnşallah Allah nəsib eləyərsə şərh eləyəcəyimiz olanda, əqidəni şərh eləyəsi olanda bu barədə geniş-geniş danışarıq sizinlə. Və İsa əleyhissalamın nüzulu da və əlamətin, qiyamətin digər əlamətləri də səhih xəbərlərdə gələn əlamətlərin hamısı da haqdır, həqiqətdir, biz buna inanırıq və axırda imam buyurur, Allah istədiyini doğru, müstəqim yola yönəldir. Bəli, əzizlər, biz Fıqhül Əkbər risaləsini axırda çatdırdıq, əlhamdülillah və İnşallah mən gələn dərs sizə sual vermək, cavab almaq fürsəti tanıyacam. Amma ədəbdəndir, alimlərimizin, şeyxlərimizin qoyduğu bir üsuldur. Belə elm dərsləri, belə elm tələbləri, belə bir kitablar, risalələr oxunulub tamam olandan sonra dua olunur. Ona görə Allahın nəsib elədiyi şəkildə kiçicik bir dua eləyək, Allaha yönələk. Allah bunu bizə bərəkətləndirsin, inşallah. Elhamdülillahi Rabbil Aləmin, vələ əqvətü lilmuttəqin, və səlatu və səlamu alə seyyidinə Muhammed, xeyri xəlq Rabbil Aləmin, və alə əlihi və əshabi əcma'in. Allahumma salli və sallim və bərik alə Muhammed, salatan və salamən daimeyn, mütəlazimeyn ilə yevmiddin. Allahumma bərik lənə fi amelinə və fi iştəhadətinə və fi cuhudinə, ya ərhəmən rahimin. Allahım, ya Rabbi, ya Rabbi, ya Rabbi, sənin rizanı qazanmaq, sənin xeyirli qulların olmaq, sənin əmrinə itaat eləyib, sənin dinini gerçəkli bir şəkildə öyrənmək üçün yola çıxdıq, ya Rabbi.
Allahım haqqımız deyildi, elmimizin azlığından, nöqsanımızla, qüsurumuzla bu böyük ağır işin altına girdik ya Rəbb. Allahım sənə güvəndik, sənin rizanı qazanmağa güvəndik ya Rəbb. Ona görə də bu yola çıxdıq ya Rəbb, xətalarımızı əf eylə. Allahım bilərəkdən, bilməyərəkdən etdiyimiz səhvləri, xətaları, dilimizin qüsurunu, elmimizin qüsurunu üzümüzə çırpma, əf eylə ya Rəbb. Allahım, baş vermiş xətaların fitnəsindən, şərindən sənə sığınırıq, ya Rəbbi, bizi o fitnələrdən, o şərlərdən qoru. Allahım, sənə haqqınla iman eləyib, sənə haqqınla etiqad eləyib, haqq dinin üzründə, haqq üzrə yaşamağı bizlərə nəsib eylə, ya Rəbbi. Allahım, sağdan, soldan, önündən, arxadan gələn fitnələrdən, fəsadlardan, vəsvəsələrdən, şübhələrdən qəlbimizi əmin qıl, ya Rəbbi. Allahım, Rəsulun əleyhissalatu vəssəlam hədisində buyurur ki, Allah bunu nədən yarattı, onu nədən yarattı, bunu nə yarattı, onu nə yarattı deyib soruşmayın. Çünki şeytanın vəsvəsəsi sizə axırda Allahı nə yarattı sualını soruşdurar. Ya Rəbbi, bu kimi fitnələrdən qorunmaq üçün bu elmi oxumağa cəhd elədik, ya Rəbbi. Allah Taala sən bu elmi bizim üçün xeyirli elə, axirətimiz üçün xeyir əməllərimizin siyasına yaz, ya Rəbbi. Allahım, bizim haqqımızda da imamımıza rəhm-i məğfirət eylə. Necə ki, Rəsul əleyhissalatu vəssələmə salatu salam oxuyuruq, ya Rəbbi, ona da rəhmət oxuyuruq. Allahım, sən onun da əməllərinin savabını bol-bol eylə. Ya Rəbbi, ümmətin azmaması, ümmətin haqq din üzrə olub, haqq etiqat üzrə olması üçün mücahədə eləyib, çalışıb, zəhmət çəkib. Ya Rəbbi, ya Rəbbi, sən onun əməyini də faydalı olanlardan eylə. Allahım, biz də tələbəmizlə, öyrənəmizlə, öyrədənimizlə bizim də əməlimizə bərəkət ver. Axirət günündə bizi üzü qara olanlardan eyləmə, ya Rəbbi. Allah Taala dualarımızı məqbul eylə. Allah Taala elmimizə bərəkət ver, əməlimizə bərəkət ver. Can sağlığından, ruzqu darığından bizləri imtahan eyləmə, ya Rəbbi. Allahım, dualarımızı bizdən qaytarma, ya Rəbbi. Allahım, sən özün deyirsən ki, dua eləyin, cavab verək. Ya Rəbbi, qüsurumuzu, nöqsanımızı, xətamızı, naqisliyimizi bilərək, haqqınla sağa dua eləyə bilməyəcəyimizi də bilərək, sənin rəhmətinə, sənin qüdrətinə sığınırıq, ya Rəbb. Sənin rəhmətin hər şeydən çoxdur, sənin rəhmətin hər şeydən genişdir, ya Rəbb. Əməlimizlə demirik, ya Rəbb. Elə bir əməlimiz yoxdur, sana təvəssül eləyək, ya Rəbb. Rəhmətin var, ya Rəbb. İmanımız var, ya Rəbb. İmanımızı əsas al, imanımız üzrə sabit qədəm olub, imanımız üzrə bizə rəhm elə, ya Rəbb. Dualarımızı məqbul eylə, ümmətimizi, millətimizi xəta balalardan, vəsvəsələrdən, şübhələrdən əmin qıl, ya Rəbbi. Subhana rabbika rabbil izzati amma yasifun və salamun aləl mursəlin və elhamdülillahi rabbil aləmin lillahi tealəl fətihə. Elhamdülillah. Bismillahirrahmanirrahim. Eşhedü en la ilahe illallah.